CMR'ın əsas iki fəaliyyət istiqaməti var. Ki bunlar iki fərqli komanda şəklində, iki fərqli ofisdən idarə olunur. Birincisi CMR Energy Services-dir. Vaxtikən neft, qaz və gəmiçilik şirkətlərinə təchizat həlləri ilə başlayan bu şirkət hal-hazırda Specialist Services adlandırılan bir servislər verir ki, bu servislərin nələr daxildir? Bu offshore, yəni dənizdə olan qaz, neft, qaz platformalarının servis işləridir. Bura dəmir konstruksiyaların qurulması, dəmir konstruksiyaların təmiri, qumlama boyama işləri, yaşayış bloklarının platformada təmir işləri və yenidən sıfırdan qurulma işləri, həmçinin gəmilərdə, gəminin hidravlik sistemlərinin təmiri və yeni sıfırdan qurulması, gəminin köməkçi və ana mühərriklərinin təmir işləri daxildir. Ki, bunların hamısının cəmi, Azərbaycanda tam tərcüməsi olmasa da, specialist service, yəni ixtisaslaşmış servislər adlandırılır. İkinci qolumuz isə CMR Engineering-dir. CMR Engineering dəmir-metal konstruksiyalar zavodudur. Metal istehsalı, emalı və quraşdırılmasını həyata keçirdir. Həmçinin də Azərbaycanda hal-hazırda tək və yeganə sertifikatlı yanğın qapısı istehsalçısıdır ki, bugün bazarın demək olar ki, böyük bir əksəriyyəti gördüyünüz şəhərdə ən böyük proyektlər bizim yanğın qapılarımızdan təchiz olunur. 2013-cü ildə ABŞ-dan qayıdandan sonra dostlarım var idi ki, tikinti sektorunda təchizat həlləri üzrə çalışırdılar. İdeya əslində qalanda birgə müştərək doğdu. Sadəcə olaraq onlar tikinti sahəsində çalışırdılar, neft-qaz sahəsində təcrübə çox deyildi. Mənim də Amerikadan qayıtmağım üst-üstə düşdü ki, bizdə çalışan neft-qaz şirkətlərinin böyük əksəriyyəti xarici Qərb və Amerika şirkətləridir. Mənim onlarla çalışmağım daha rahat olar. İdeya oradan doğdu və oradan da yola çıxdı. Təbii olaraq düşünmədən, tərəddüd etmədən. Üstəgəl, mənim Amerikadan bir logistika backgroundum var idi, bir logistika təcrübəm var idi ki, sahəyə yaxın bir sahədə çalışmışdım. Və təchizat həllərindən yola çıxdıq. Bununla 2013-cü ildə CMR-ın əsası qoyuldu, belə deyək, təchizat həlləri ilə. Biz başladıq neft-qaz şirkətlərinə təchizat həlləri. Vaxtikən təchizat həlləri ilə başladığımız bu şirkət hal-hazırda 5 böyük şirkət kimi fəaliyyət göstərir. Bunlar CMR Engineering, CMR Energy Services, Glassman MMC. Glassman MMC Azərbaycanda fəaliyyət göstərən istehsalatdır, şüşə və güzgü istehsalı ilə məşğuldur. Növbəti şirkətimiz isə Clear Logistics Services-dir. Clear Logistics Services CMR-ın xaricdə olan ilk investisiyasıdır ki, Florida, Miami-də yerləşir və hal-hazırda özünün şəxsi tırları ilə bütün Şimali Amerikada fəaliyyət göstərir. Sonuncu investisiyamız isə yeni proyektimiz Park 3PL-dir. Bu, hal-hazırda Kapital Bankın dəstəyi ilə hazırlanan bir proyektdir ki, bunun sonunda da yeni bir industrial park yaradılacaq, yeni istehsalat yerləri və distribution mərkəzi Azərbaycanda yaradılacaq. İşimizdə dəyər verdiyimiz əsas iki məqamı vurğulaya bilərəm. Birincisi komanda ruhudur, komandadır, komandaya verilən dəyərdir. Çünki keçdiyimiz bu böyük bir yol, qurduğumuz, yaratdığımız, əldə etdiklərimizin hamısının başlıca bir səbəbi komanda olaraq bir nöqtəyə vurmağımızdır. Komanda ruhunun qorunub saxlanmasıdır, korporativ bir ruhun yaradılmasıdır və onun qorunub saxlanmasıdır ki, bu nömrə bir. İkinci dəyərimiz isə işləməkdir. İşləmək, işləmək, yenə də işləməkdir. İstənilən bir keçilmiş yol, qurulub yaradılmış hər şey komandanın doğrudan da ortaya qoyduğu işdir, tökdüyü tərdir, əziyyətləridir, gecə-gündüz çalışmaların nəticəsidir. Biz istehsalat adamlarıyıq da. Yəni, istehsalat adamından soruşsanız ki, hansı çətinliklərimiz olub, sizə cavab verər ki, hansı çətinliklər olmayıb. İstehsalat prosesində gündəlik çətinliklər olur. Ümumi biznesmen üçün başlanğıcdan sonuncu qədər kateqoriyaları bölsək biznesi, bir üç mərhələyə bölmək olar. Bu, bir başlamamızdan əvvəlki hissədir ki, qərar vermək, qərarlaşma, tam netləşdirmə hissəsi ki, o ən çətin prosesdir. Ondan sonra ilk başlanğıcdan sonra ilk 3 ay, 6 ay arası o motivasiyalı olduğun dövrdür ki, motivasiya ilə çox gözəl işləyirsən, yaxşı motivasiya var, yaxşı ruh var işləyirsən, amma 3 ay ilə 6 ay arasında ən çətin dövrü başlayır biznesin. Çünki reallıq qapını döyür, tuk-tuk, reallıq gəldi. Orada işin reallığı başlayır, orada çətinliklər başlayır. Və 90% bizneslərin uğursuz olmağının əsas səbəbi odur ki, həmin o reallıqdan sonra
davam etdirmək istəmirlər. Çətinliklər orada başlayır. O çətinliklərə qarşı gəlməyin əsas məqamı, amma ilk etapda, ilk addımda dediyimiz o qərarlaşma, əzmkarcasına qərar verib, netləşdirib o davam etmə ruhunun qorunub saxlanmasıdır. Mən şəxsi obrazımda deyim, o qərara gələnə qədər kifayət qədər çətin bir etaplardan keçmək məcburiyyətində olmuşam. Bu günləri yüzlərlə bir heyəti olan şirkətləri idarə edirəmsə, mən 6 il 7 il bundan əvvəl hansısa bir pizza store-da, adi pizza dükanında pizza daşıyan işləmişəm. Amma onları görüb gəlmək lazımdır. Yəni sən ən aşağıdan ən yuxarıya qədər görüb gəlməlisən ki, sabahları uğrunda və o getməyən dövrlərdə, hansı ki, reallığın qapını döydüyü vaxtlarda ruhdan düşməyəsən. Tək qalsan belə, komandasız qalsan belə, bir nəfərlə qalsan belə komandada, sənə inanılan sayı sıfıra belə insə, minimuma belə insə, həmin zamanlarda ruhdan düşməyəsən və davam eləyəsən. Təbii olaraq, bunların hamısı da, dediyim kimi, əvvəldən keçirilmiş müəyyən ağırlı, əziyyətli, çətin yollardır ki, gətirib o ruh yüksəlliyinə çıxardır. Uğurlu biznes şəraitin son illərdə Azərbaycanda, son 10 illiyi də hətta deyərdim ki, Azərbaycanda ümumi biznes trendinin, bazarın trendlərinin dəyişməsi yaradıb. Buna nələr aiddir? Buna böyük şirkətlərin, yerli şirkətlərin daha keyfiyyətə, keyfiyyətli şirkətlərlə işləməyə, keyfiyyətli mallara üstünlük vermələri olub ki, bu bizim üçün böyük uğur olub. Biz öyrənmişik bir çox bilmədiklərimizi, onların bizdən tələbkarlığı daha da artdı, keyfiyyət standartlarını daha da qaldırmaqlarla biz də öz məhsullarımızı, öz işlərimizi daha da keyfiyyətli etməyə bacarmışıq. Bunun əlavə olaraq deyə bilərəm ki, biznes şəraiti düzəlib bazarda, biznes, istər banklar tərəfindən bizneslərə yanaşma olsun, istər bizneslər üçün təşkil olunan konferanslar, forumlar, sərgilər olsun, bunların artmağı bizim üçün əlverişli şərait yaradıb və təbii olaraq ki, təhsilli cavan kadrların, yaxşı kadrların artması böyük müsbət hal yaradıb ki, düzgün kadrlarla, düzgün insanlarla işləmək mümkün olub və bunun nəticəsində mən düşünürəm ki, son 10 illikdə, son 5 illikdə biznesin həmçinin, həm bizim, həm də digər bizneslərin inkişafına böyük təkan verib. Qeyd etdiyim kimi, bank sektorunun önəmi xüsusidir. Niyə görə? Qərb ölkələrinə, qərb bizneslərinə fikir versə, onların böyüməklərinin, qısa bir sürədə böyüməklərinin əsas səbəblərindən biri də bankçılığın kifayət qədər yaxşı inkişaf eləməsidir. Son 5 ildə, 10 ildə biz gördük ki, Azərbaycanın bankçılıq biznesə tamamilə yanaşmasını dəyişib. Bizim üçün isə ən böyük şəraitlərdən, ən böyük uğurlardan biri Kapital Bankla son 3 il, 4 ildə əməkdaşlıq etməyimiz olub, düşünürəm. Kapital Bankla işləməyə başlayandan demək olar ki, kiçik və orta bizneslər üçün nə təklifləri varsa hamısından istifadə eləmişik. Uzun müddətli kredit xətlərimiz olub, qısa müddətli kredit xətlərimiz olub, bank garantiyalarından demək olar ki, gündəlik istifadə edirik, pre-shipmentlərdən istifadə edirik, PO-lardan istifadə edirik, hansı ki, bizim udduğumuz, əldə elədiyimiz layihələrin maliyyələşməsidir. Layihələri vaxtında və keyfiyyətli verəcəyimizi təsdiq edən performance modlardan istifadə edirik. Və bunların hamısı ümumi məcrada inkişaf edən şirkət üçün və sürətlə inkişaf edən şirkət üçün həddindən artıq çox vacib bir ingrediyentdir o inkişafın ümumi bir reseptində. Bir gün jurnalist bir xanım Warren Buffett-a, dünyanın ən uğurlu investoruna sual verir ki, sizcə siz həddindən artıq ambisiyalı deyilmisiniz? Warren Buffett cavabında deyir ki, sizcə həddindən artıq uğurlu olmaq mümkündürmü həyatda? Yəni, biz də eyni prizmadan yanaşırıq və ambisiyalarımız kifayət qədər böyüdü və planlarımızdan da böyüdü və planlarımızı çalışıq ambisiyalarımıza qədər yüksəldək. Ona görə planlarımız böyüdü, böyümək planlarımız var. Ölkə hüdudlarında böyümək, kifayət qədər öz sözünü demiş, yəni imic yaratmış, böyük bir şirkət formasına gəlmək, istər özümüz, istər müştərək şirkətlərimiz, investisiyalarımız, ondan sonra Azərbaycandan daha qlobal bazarlara çıxmaq ambisiyalarımız və planlarımız var. İlk tövsiyəm odur ki, yeni çıxdığımız yola
düzgün adamlarla çıxın. Yola çıxdığınız insanlar çox önəmlidir. Çünki siz o komandayla çox uzun bir yol gedəcəksiniz və öz cığınızı çəkəcəksiniz. Yaxşı atalar sözü var bizdə, deyir, şərti şumda kəsək ki, xırmanda yabalaşmayaq. Əmin olun ki, bu insanlar sizinlə eyni dəyərləri bölüşür. Bu insanlar sizə inanır, sizin vizyonunuza inanır. Sizin vizyonunuzu bölüşür sizinlə. Bu çox önəmlidir. Əgər uzun bir yol qət etmək istəyirsinizsə və uğurlu bir yol qət etmək istəyirsinizsə, düzgün adamlarla yola çıxmaq birinci şərtdir. İkinci məsləhətim odur ki, yola düzgün fikirlə çıxın. Kimlərisə aldatmaq, kiməsə kələk gəlmək, qısa yoldan gedib tez bir zamanda uğura çatmaq və yaxud küllü miqdarda pul qazanmaq, bu fikirlərlə yola çıxmayın. Bununla biznes yaratmaq olmaz. Bu sustainable bir biznesə, yəni uzun vədəli bir biznesə heç vaxt çevrilə bilməz. Dürüst yola çıxın, düzgün fikirlərlə başlayın və düzgün fikirlərlə formalaşın. Qoyun biznesinizdə, sizin yaratdığınız o qurumunda, o təşkilatında mədəniyyəti düzgün fikirlər üzərində puxtələşsin. Üçüncü və sonuncu məsləhətim ondan ibarətdir ki, keyfiyyəti özünüz üçün bir nömrə edin yolunuzda. İngilistənin çox yaxşı bir sözü var, quality is always sexy, yəni keyfiyyət həmişə dəbdədir. Nə etməyinizdən asılı olmayaraq, nə işi görməyinizdən asılı olmayaraq, çalışın onun ən yaxşısını edin, bacardığınızın ən yaxşısı olsun. Şərq fəlsəfəsinə baxsaq, Yaponların kaizen bir yanaşması var, fəlsəfəsi var ki, sən nə etməyindən asılı olmayaraq, onun ən yaxşısını, bacardığın ən yaxşısını etməlisən. Buna növbəti bir addım deyirlər, yəni bir addım artıq yerimə deyirlər. Bilirsiniz ki, məsələn, 8 saat lazımdır sizə bu işi görmək üçün. Çalışın, 9 saat eləyin. Amma bacardığınızın, edə biləcəyinizin ən yaxşı, ən mükəmməlini edin. Bu sizi dəyərli edəcək və dəyərli olan insanın həmişə yeri görünür və dəyərləndirilir.